Dolanaran başını adlanır. Musiqisi Qula Əsgərova, sözləri isə Hüseyin Kürdoğluya aid olan gözəl şərqidən söhbət gedir. Qula Əsgərov, gözəl xanəndə, özünü həm də tarzən, bəstəkar kimi də sınamış bir şəxsiyyətdən söhbət gedir. Onun haqqında bir neçə maraqlı faktlar var. İstərdim onlardan sizə bəhs edəm. Salyanda doğulub boya başa çatan Qulu Əsgərovu toy məclislərinin birində Səməd Vurğun görür. Səməd Vurğun çox bəyənir onun ifasını və təklif edir ki, gəl Bakıya, Bakıda yaradıcılıq fəaliyyətini davam etdir. Qulu Əsgərov razılaşır və İncəsənət İnstitutunun teatrşünaslıq fakültəsini də bitirir. Çox istedadlı, həm bəstəkar kimi, həm müğənni kimi tamaşaçıların qəlbini, ürəyini fəth edir. Amma nədənsə Fəxri ad ala bilmir. Deyilənə görə, onun həyat yoldaşı yüksək fəlsəfədə olduğu üçün onun Fəxri ad almasına mani olur. Hətta ayrılandan sonra da dəfələrlə onun adı Fəxri ad siyahısına düşəndə həyat yoldaşı buna mani olub. Amma yaradıcılıq fəaliyyətinə, onun gözəl ifalarına bütün bunlar maneçiliyi törədə bilməzdi. Şair Hüseyin Kürdoğluya gəldikdə isə o, Laçında doğulub yaşamış gözəl şairlərimizdən biri idi və xalq ruhunda olan şeirləri ilə, məsələn, qoşma, gəraylı, müasir bayatı nümunələrini yaratmış bizim şairimiz idi və onu biz klasik poeziyamız və aşıq poeziyası ilə müasir poeziyanın bir növ körpü yaratmış sənətkar hesab edə bilərik. Düzdür, onun sözlərinə o qədər çox mahnılar yazılmasa da dolanaram başına bu onun mahnı yaradıcılığındakı ən gözəl nəğmələrdən biridir desək, yanılmalı. Gəlin həmin mahnıya ilə Qula Əsgərovun ifasında qulaq asaq, xüsusən də fikrimizi yönəldək bu mahnının maraqlı muğam keçidləri ilə olan versiyasına baxaq.